insanlar var deyəndə ki, qəbrə, qəbrə ibadət eləmə, pirə ibadət eləmə, belə şayə yayırlar ki, hə, bax, bunlar qəbirlərə hörmət qoymurlar. Xeyr. Hədistə gəlir Peyğəmbər s.ə.v. deyir ki, bir müsəlmanın ölüsünün kəraməti, dirisinin kəraməti kimidir? Bir müsəlmanın dirisinə necə hörmət eləmək lazımdır? Onun ölüsünə o şəkildə hörmət eləmək lazımdır. Ona görə İslam dinində nəhi gəlib qəbrin üstə oturmaq, qəbrin üstə ayaq basmaq və yaxud da müsəlmanın sümüyü eşə çıxarsa, kürümü sümüyü sındırmaq və yaxud da qəbrinin üstünə hər hansı bir, yəni ki, xoşa gəlməz bir şey tökmək. Bunların hamısı qadağandır nəyə görə? Hətta ölən insanın kəraməti qorunsun deyə. Biz deyəndə ki, pirlərdən istəməyin, biz onları pisləmək istəmirik. Onlar ola bilsin salihdir. Biz onlar demirik, salih deyil, bu peyğəmbər deyil, bu yaxşı insan olmayıb. Bunları demirik. Biz deyirik ki, bu insan hansı dərəcə çatıbsa da öz əməli ilə çatıb. O insanı o əməlinə salih olmağına, övliyə olmağına hansı əməl çatdırıbsa, sən də çalış onun kimi əməl elə, sən də elə ol yenə. Amma nəyə görə ona gedib ibadət edirsən? O Allaha yaxın olubsa da, xeyirli əməlləri ilə Allaha olan ibadəti ilə yaxın olub, sən də çalış ibadət elə. Tək Allaha ibadət elə, tövhid əhli ol ginən, heç bir şeyə Allaha şərik qoşma ginən, sən də övlü ol ginən. Amma övlü deyib, bu demək deyil, gedib ondan xeyri ummalsan, gedib ondan, yəni ki, hər hansı bir şərin dəf eləməsini istəməsin. Xeyr, din bunun əksinə deməkdir, həm qardaşlar. Peyğəmbər sallallahu aleyhi ve sellem ölümündən 5 gün qabaq, sadəcə 5 gün qabaq, əlin açır deyir ki, Allah yahudilərə və xristiyanlara lənət eləsin. Allah yahudilərə və xristiyanlara lənət eləsin. Deyir, çünki onlar içlərindən bir peyğəmbər öldükdə, bir salih insan öldükdə onların qəbirlərini məscid halına döndərdilər. Onların qəbirlərini pir halına döndərdilər. Gedib onlardan Allahdan istəyən kimi istədilər. Bununla onlar şərik qoşdular. Və Peyğəmbər sallallahu aleyhi ve sellem əllərini göyə açıb deyir ki, Ya Rabbi, mən öldükdən sonra qəbrimi ibadət olunan büt halına çevirməklə, qəbrimi ibadət olunan pir halına, ziyarət halına çevirməklə Allaha sığınıb bu əməldən Peyğəmbər sallallahu aleyhi ve sellem Əli radiyallahu anhu-ya tövsiyə eləyir. Əli radiyallahu anhu-ya. Əli radiyallahu anhu Peyğəmbərin göyüdür. Fatimə Zəhra. Ən çox sevdiyi qızını Əli radiyallahu anhu-ya evləndirir. Hər ikisi də Peyğəmbərin gözünün ağı olur, gözünün qarası olur. Ən çox sevdiyi insanlar olur. Əli radiyallahu anhu-ya deyir ki, məndən sonra yüksəldilmiş bir qəbri dümdüz eləmədikcə buraxmayın. Qoyma pirlər tikməyə, qoyma ziyaratlar tikməyə, qoyma insanlar Allaha qoyub da başqalarını tapsınlar. Haradadır müsəlmanlar Peyğəmbərin Əliyə, Əli radiyallahu anhu-ya olan tövsiyəsini yerinə yetirməkdə? Bu tövsiyəni yerinə yetirməkdən müsəlmanlar hansı tərəfindədir? Kim olursa olsun qardaşlar, istərsən şiə məzhəbi, istərsən sünni məzhəbi, kim olursa olsun dinə təslim olmaq zorundadır. Baxaq, görə şəriətdə necədir? Allah necədir? Peyğəmbər necədir? Sahabələr nəyidir? Əhl-beyt nəyidir? Xəlifələr nəyidir? Din budur. Kiminsə uydurması ilə mənfəətinə uyğun deyil bu. Mənfəətinə getmək lazım deyil. İxlasla.com saytı tərəfindən təqdim olundu.